Binaların tikintisi və istismarı üzrə yüksək texniki peşə ixtisasını seçmiş tələbələr çertyoş əsasında forma qurmağı, armatur quraşdırmağı, beton, kərpiz divarları və yarım dairəvi tağ tikməyi öyrənəcəklər. Həmçinin mətbəx və hamamın döşəmə və divarlarına kafel və metlaq düzmək, daş üz çəkmək, yuna bənzər örtüklə üzləmək, divar və tavanı mallamaq, gil divara suvaq və üzlük çəkmək bazarına yerlənəcəklər. Uğurlu məzunlar universitetlərə qəbul olmaq imkanı əldə edəcəklər.